Hörmətli izləyicilər, Xırdalan şəhərinin ən yaxşı komplekslərindən biri Kristal Abşeron 2-də sizə yeni bir mənzil təqdim edəcəm. Giriş qapısı buradadır. Belə bir dəhliz hissəsi mövcuddur. Girişin soluna və giriş otağın qapısının üzərinə belə bir mebel yığılıb. Sağda yerləşir mənzilin hamam sanuzeli. Bütün aksesuarlar tam şəkildə quraşdırılıb. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, bu kompleks yerləşir ATK-nin hərbi komissarlığın yanında. Xırdalan şəhərinin ən yaxşı komplekslərindən biridir. Yeraltı, yerüstü avtomobil dayanacağı, sürətli və müasir liftləri, liftlərin generatorları mövcuddur. İşıq söndü, yandı liftlər, yəni daimi şəkildə işləyir. Mənzildə nə qədər mebel texnika görürsünüzsə, hər bir şey mənzildə qalır. TV, kondisioner, stol, stul, divan, nə varsa hər bir şey mənzildə qalacaq. Bu ümumi istifadə üçün nəzərdə tutulmuş otaq idi. Burada yerləşir mətbəxi, mebel və bütün texnika avadanlıqlar üzərində hazır vəziyyətdədir. Qiyməti 74 min manatdır, 30 kvadrat metrdir. 15 mərtəbəli binada 14-cü mərtəbəsində yerləşir. Qazı, suyu, işığı tanıyanlar bilir bu kompleksi. Çox əla kompleksdir. Eyvanı var, kiçik bir eyvanı, kombi quraşdırılıb, qazın sayğacı qarşısı da açıqdır. Görürsünüz, mənzərəsi əladır. Qiymət 74 mindir. Almaq tələsin, bu mənzil satışa çox qalmayacaq. Sağ olun, salamat qalın.